İlin əvvəlindən 2000 nəfərə yaxın fermerə 18 milyon manatı da mikrokredit verilib. Bu mikrokreditlərin 15 milyon manatı heyvandarlıq sahəsi ilə məşğul olanlara ayrılıb. Aqra Kredit və İnkişaf Agentliyinə verilən məlumata görə, ümumilikdə 2020-ci ilin ötən dövründə quruma, kənd təsərrüfatı məhsulları istehsalçılarına bütün kredit növləri üzrə 51 milyon manatı dək kredit ayrılıb. Ötən dövrdə kənd təsərrüfatı texnikası və damasıq heyvan alışı üçün aqrar sahə iştirakçılarına 64 milyon manatdan artıq güzəş vəsaiti ödənilib.